Dövlət Gömrük Komitasiyası Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin Əməliyyat Təyinat Şöbəsinə Azərbaycan Respublikasının vətəndaşına məxsus və Azərbaycan Respublikasının aksiz markası ilə markalanmamış külli miqdarda tütün məhsulatının Bakı şəhəri Nərimanov rayonu ərazisində yerləşən mənzildə satış məqsədlə saxlanılması və reallaşdırılması barədə əməliyyat məlumatı daxil olub. Yaradılan əməliyyat qrupu qeyd edilən ünvanda məhkəmənin qərarına əsasən axtarış həyata keçirib. Axtarış zamanı evin mətbəxində Axis markası olmayan müxtəlif halda 128300 ədəd siqaret aşkar olunub. Adı çəkilən şəxsə sorğu-sual zamanı o Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən mənzildə də Axis markası siqaretlərin olduğunu bildirib. Daha sonra həmin mənzildən müxtəlif halda cəmi 63800 ədəd siqaret aşkar edilərək götürülüb. Fakla bağlar araşdırma aparılır.